Şəmkirdə yanğın hadisəsi baş verib, hadisə rayonun aşağı Seyfəli kəndində qeydə alınıb. Kənd sakininə məxsus 400 kvadrat metr olan fərdi yaşayış evində anidən yanğın olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Şəmkir rayon Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı evin həyətində olan bir Mercedes markalı minik maşını da yanıb. Hazırda yanğının söndürülməsi istiqamətində işlər davam etdirilir.